Pablo Escobar Kolombiyanın kasıb bir kəndində anadan olmuşdur. Anası müəllim olan Pablo Escobar maşın oğurluğu ilə başladığı cinayət karyerasına 1970-ci illərdə kokainla tanış olana qədər davam etmişdir. 1975-ci ildə isə kartel öldürülərək krallığını elan etdi və tək başına dövlət olma hekayəsi bu zamanlarda başladı. 1980-ci illərin əvvəllərində Escobar özünün böyük narkotik imperiyasını yaratmışdı. ABŞ, Meksika, Puerto Rico, Pakistan və Tayland kimi ölkələrə narkotik satışı ilə Escobarın karteli məşğul olurdu. Pablo Escobarın varidatı durmadan artırdı. Gün ərzində 20-40 kg narkotik satışı ilə məşğul olan Escobarın karteli narkotikin qramını ən ucuz halda 150 dollara satırdı. Bu şəkildə gün ərzində milyonlar qazanırdı. Escobarın ildə 1 milyon dollarını sıçanlar yeyirdi. Qadınlara düşkün biri deyildi, pulunu da, vaxtını da işinə sərf edirdi. Kolumbiyalı maqazin jurnalına müsahibə verən oğlu, gizləndiyi dağ evində üşüyən qızını soyuqdan qorumaq üçün 2 milyon dolları yandırdığını söyləmişdir. Pablo Escobarın ən böyük xəyalı Kolumbiyanın prezidenti olmaq idi. Pablo Escobar universitet oxuya bilmədiyi üçün peşman olduğunu və oxuya bilmədim, amma onları zəhərləyə biləcək gücə sahibəm sözlərini dilə gətirirdi. Evinin bağçasında zoopark hazırlatdıran Escobarın begemotları belə vardı. Escobar doğulduğu yer olan Modellində metrolar, xəstəxanalar, kasıblar üçün iqamətgahlar tikdirərək oranı Kolumbiyanın ikinci böyük şəhəri etmişdir. Ona orada Robin Hood da deyirdilər. Escobarın bir adası, sualtı qayıqları, hava limanı və təyyarələri var idi. Pablo ilk ticarət məqsədli istifadə etdiyi təyyarəsini evinin qapısına yerləşdirmişdir. Öldürülən hər polisə 3000 dollar mükafat qoyan Escobar 400-dən çox polisi vətəndaşları öldürtmüşdür. Pablo Escobar gizləndiyi şəhərdə yerini söyləməmələri üçün onu görən hər kəsə pul verirdi. O, sırf əlindəki pulu paketləmək üçün hər il 2500 dollar dəyərində paket rezini alırdı. Escobar bütün məhkumların sərbəst buraxılması qarşılığında ölkənin bütün xarici borcunu ödəyəcəyini Kolumbiya hökumətinə çatdırmışdır, amma bu təklif qəbul edilməmişdir. Forbes jurnalına da çıxan Escobar dünyanın ən zəngin 7-ci adamı olaraq narkotikdən qazandığı pulla siyahıdakı yerini almışdır. Bütün mal varlığını kokaina borclu olan Escobarın heç kokain istifadə etmədiyi deyilir. Pablo Escobarın kiçik bir həbs dövrü olmuşdur. Bütün işini görən Escobar həbsxananı yalnız yatmaq üçün istifadə edirdi. Pablo oğlu ilə telefon danışığını uzatması səbəbindən Kolumbiya polisləri tərəfindən yeri təyin olunmuş və 2 dekabr 1993-cü ildə öldürülmüşdü. Ondan geriyə isə illərlə danışılacaq maraqlı həyat hekayəsi qalmışdır.